Əziz təcriblər, hörmətli müştərilər, bu gün sizə çox eksklüziv bir variant göstərəcəm. Nərman rayonunda Təbriz küçəsi, Şura restoranından düzbəris. Yeni tikili bir binadan 10-cu mərtəbədə 3 otaqlı mənzil təqdim edəcəm. Mənzilin ilk öncə proyekt haqqında məlumat verib, daha sonra göstərəcəm. Proyekt deməli yer seçən proyektdir, 145 kvadratlıq sahəsi var. 2 otaqlıdır və mənzildə qaçsa da var, ipotekada yarandı. Gəlin mən sizə fəayəti göstərim. Bura məncə bizim koridor hissəsidir. Əsas giriş kapısı bu hissədən. Yer qranit mərmərləndi, istilidir. Girişdə iş qapı da var, sol tərəfdə. İki kapılı, iki kapılı otaqlar. Gördüyünüz bu oxbu iş qapıdan metal otaqlarında yolluqlar ki, rahatlıqla geyimlərinizi asa bilərsiniz. Bura koridor hissə, demək çox gözəldir. Ümumi birlikdə bir hamam otaqları var. Gəlin ümumi hamamları göstərim. Həmən otağımda da sərhəsi genişdir və aksessuarlar quraşdırılıb, yerdə istiqbolmandır. Sağ tərəfdə gör tərəfsiz yəni otaqdır. Bu o bənzərisi birinci hazır otağıdır. Bir hamam otağında yataq otağı var. Gəl mən sizi mətbəxlə tanış eləyim. Mənzilin mətbəx mebeli də keyfiyyətli bir mebeldən yığılıb, geniş və rahatdır mətbəx deyilir. Soyuducu üçün yer nəzərdə tutulub, soyuducunun yeri genişdir, yəqin ki bu iki qapılı soyuducular üçün nəzərdə tutulub. Qab yuyan, paltar yuyan, qaz peci qoyublar, aspiratorda uğraşdırıblar. Bütün otaqlarda da konsern üçün yer nəzərdə tutulub. E, bu mətbəxdən də çıxmağa yer var balkona, yerdə granit mərmərlə istep olub. Gəlim keçək sizə digər otaqları göstərim. Gördüyünüz bu işıqların hər biri başqa rənglərdə olur. Əgər zəhmət olmasa mən sizə mənzilimizin qonaq otağını göstərim. Qonaq otağı və digər otaqlarda parketdən istifadə edilib. Kvadrat metrlə 1 qonaq otağıdır, geniş, rahatdır. Mənzil təmirdən yeni çıxıb, dəyərinizlər, yəni bazarda yayılmamış bir məlumatdır. Eksklüziv olaraq satışa təqdim olunur. Gəlin mən sizə hall otaqlarını da göstərim. Bura mənzilimizin birinci yataq otağı. Ya portalında da gördüyünüz kimi bambuk parketdən istifadə olunub. Dəyiyim kimi mənzil istxlaqına bir mənzildir, yer çəkən mənzil. Nəmuham metrosona 5 dəqiqəlik məsafədə yerləşir. Ərdüz küçəsi, Yıldız yanı bulan demişdim, Şəhər istarayla düzdür. Və bu hissədə də işıqlar var. Hamısını hər, hər bir hissəsə söndürüb yandıra bilərsiniz. Burada isə şkaflar. Bu qada şkaflardır. Çox böyükdür, gardırob kimi geyimlərimizi rahat şəkildə yerləşdirə bilərsiniz. Gəlin sizə ön və pəncərə otağını göstərim. Gördüyünüz kimi bu yataq otağı da geniş, rahatdır. 145 kvadrat metr sahəsi var. Bu yataq otağından da balkona çıxışı var. Balkonları da çox rahat, genişdir. Hal-hazırda küləkdə olduğuna və hava qaranıqdır. Bu balaca istisni göstərin izləyicilərimiz üçün. Daha sonra bu hissədə çıxıb. Digər otaqda olduğu kimi belə bir şkal və bu yataq otağının özündə tamamlanmalıdır. Çox sağ olun. Aldan izləyicilər, 10-cu mərtəbə, 145 kvadrat, otaqçası var, ipoteka da yaradı, qiyməti 295 min manat. Start qiymət inşallah real müştəri olsa, qiymətin ev sahibi ilə razılaşarsınız, ancaq çüzi endirim eləyəcək, çünki qiyməti münasib qoyub, satılmalıdır, bula ehtiyac mə. Sağ olun, var olun.